Bugün axır ki YouTube kanalımı açdığım gündən bəri ən çox çəkmək istədiyim videonu çəkəcəyim nadirlə bir yerdə. Deməli, Bravo'da alışveriş videosu çəkəcək. Amma elə belə alışveriş videosu deyil bu. İdmançının alışveriş videosudur. Yəni, özəldir biraz. Protein yüklü, karbonhidrat yüklü, tərəvəz yüklü. Yəni, gəlib cipslərə, içkilərə uzaqdan baxacaq da. Amma ətlərə yaxından toxunacaq. Qəşəng bir video olacaq bugün. Həm mənim üçün, həm də sizlər üçün. Özüm də çəkməkdən zövq alacağam. Deməli, başlayaq. Nadirdir ki, bulkalıqda idmana yararlıdır. Nə kimi yararlı? Əzələ pompunda yəqin. Deməli, uşaqlar, əvvəlcə gəlmişik çörək adı deyilinə. Çünki hamını yaralı yerdə. Biz Azərbaycanlı olaraq çörək yeməmiş, yemək yedik sayılmır. Deməli, lavaşlar, normal zavod çörək, Nur zavodun çörəkləri. Əgər mütləq çörək yemək istəyirsə, karbonhidrat miqdarını çörəklə tamamlamaq olar bu arada. Yəni, çörək fikirləşdiyiniz qədər zərərli bir şey deyil. Hətta karbonhidrat tam kəssəz, böyük ehtimalla saç tökülməsi yaşayacaqsınız. Yaddaş zəifliyi, saç tökülməsi, halsızlıq və s. Əgər almağa məcbursunuzsa, kəpəkli çörəklər ya da ki, qara çörəkləri tərcih eləyin. Amma qara çörək, yəni, bu yox da, bu yox. Bu kakaolu qara çörək. Mamam həmişə deyir ki, bu kakaolu qara çörəkdir. Orijinal deyil. Bu tərz qara çörəklər, əsl qara çörəkləri seçməyinizi məsləhət görürəm. Hansı ki, daha sərtdir, bərkdir. Dadında da onsuz da ciddi bir fərq hiss olunur onsuz da bu ikisi arasında. Amma ümumiyyətlə belə çörək almamanızı məsləhət görürəm. Ona görə birinci gedək tərəvəz bölməsinə. Uşaqlar, indi ən önəmli bölmədəyik. C vitamin yüklü bölmədə göyərti hissəsi. Bu kahını görürsünüz, bu idmançılar ən sevdiyi göyərtidir. Hətta kaş buna buket falan olsa da mənə yığıb gətirsələr çox olur. Bu nasıl? Deməli, mən mütləq bir dənə şüyüd alacağım. Çünki bunu düyüyə vuranda düyünün dadı dəyişir, qəşəng olur. Kahı 100%dir, mən 5-6 dənə birdən alıram, evdə var, ona görə bunu almayacağım bugün. Amma bir dənə, özdə məndə takıntı var məndə, ən yaxşılığını seçməliyəm də. İndi 2 saat buradayım. Seçdim, tapdım. Deməli, bir dənə şüyüd mütləq alırıq. Bunun adını bilmirəm əslində. Bu Petruşka. Mənim evdarlığım bura qədərdir, Petruşkaya qədər. Bir dənə Petruşka mütləq. Deməli, kartuşka bilirik ki, yemək olar, həftə 2 də qədəbəy kartof kərəsən. Kələm çox sevirəm bu arada, o da evdə var məndə, ona görə bugün onu da almayacağım. Kök o qədər sevmirəm, amma retinollu yeməyi məsləhət görürəm 100%. Gəldik meyvə hissəsinə, meyvə aşırı sevirəm. Bir meymunlar, ikinci mən. Bunun sortunu tükətirik də burada. Amma ki, təəssüf ki, çox yemək olmaz da. Yemək olsa belə kiloyla falan günə yemək olardı. Günə bir dənə maksimum. O da ki, kat dövründə ümumiyyətlə meyvəni kəsmək lazımdır tam. Ancaq yaşıl almanı saxlamaq lazımdır. O da yaşıl alma, hər alma yox da belə. Belə quba alması yox da. Bunda şəkər daha çoxdur çünki. Glukoza daha çoxdur. Meyvə adını keçirik ümumiyyətlə bizlik deyil bura. Meyvə üstünə limon, duz. Of. Dışında qabırlanır. Üstündə gəlirdik. Amma onu sizə deyim ki, ananas mütləq yiyin. Yəni ki, ananas həftə 2-3 dəfə yiyin, antioksidandır və çiyələk də yiyin. Tərkiblər demək olar ki, antioksidan üçün eynidir. Rəngli bibər və yaşıl bibərlər. Bunlar səhər yumurta ilə bişəndə də çox dadlı olur. Əsl dolmalı. Yox, bu dolmalıqdır. Uzun müddətli dolma yemirəm deyə. Unutmuşam. Bu dolmalıq deyil daha çox. Mamam öldürəcək məni. Mamam öyrədi və hər şeyi, valla deyirəm. Prosta ki, mən lazımsız məlumatları yaddaşımdan həmişə silirəm də. Avokado. Bu əsl avokado deyil. Amma yumuşaq dəymiş avokadodur da. Deməli, bu avokado meyvə sayılır da, meyvə tərəvəz arası bir şeydir. Mənə həyatda ən çatmayan qida budur. Birinci, bunun yağ tərkibi yüksəkdir. Əgər diyetdəsizsə, bunu heç məsləhət görmürəm yemək. İkincisi ki, bunun dadı yoxdur. Yumurta ilə və s. Amma mən heç sevmirəm. Belə kartuşka püresi bundan daha dadlıdır. 100%. Ən azından tərkibində yağ... Kərtof püresi daha dadlıdır. Ən azından tərkibindəki yağ da azdır. Tərkibindəki karbonhidrat daha faydalıdır. Düz nişasta var, biraz onu keçmək olar. Deməli, 2 dənə bibər aldıq. Uşaqlar, ikinci kabaçok alacaq. Kabaçok qızartması. Kabak. Bu həqiqətən tərkibində lif ən yüksək olan, brokoliyə yaxın olan tərəvəzdir. Mən aşırı sevirəm. Bəs o nə ilə qızardıb yeyək? Bir az zeytun yağında qızardırsınız, üstünə yumurta vurursunuz səhər yeməklərinə. Elə dadlı. Nadir xəyal eləyir orada. Çörək ilə belə batırıb yeyirsən. Çox dadlı olur həqiqətən. Hətta bunu o karnabahar var, ağ rəngi, gül kələmi. Gül kələmi. Onunla bir yerdə qovurursunuz yumurta ilə. Badımcandan belə dadlıdır bu. Çox qəşəng olur. Badımcandan daha dadlıdır.
Düzdür. Mən də sevirəm bunu. Biraz acılıq var amma Hə, bunda heç şey yoxdur. Həm də lif tərkibi həqiqətən çox yüksəkdir. Yəni çox faydalı qidadır. Bravo-dakılar da bir dənə şou göstərir. Hə, deməli ən sevdiyim, yumurta, qalanskı, yandıra bir dənə zavod çörəyi. Yumurta ilə yaxşı gəlmişdik. Zavod çörəyi də yaxşıdır. Mən göbələk həqiqətən aşırı sevirəm bu şampiyon göbələklər özəlliyi ilə. Dadı çox möhtəşəm, hər şey yaraşır da. Saca, çörək arası. Düyüyə belə vururam da, o qədər dadlı olur. Balıq bişirəndə yanında bütöv bişirirəm həmişə brokoli ilə bir yerdə, çox qəşəng olur. Həm də ki, aşırı faydalı bir şey. Tərkibində yüksək miqdarda protein var, yüksək lif var. Yəni daha nə istəyirsən bu həyatdan? Bir tərəvəzdə maksimum nə gözləyə bilərsən bundan sonra? Getdik. Abi, bir də araba götürürüm, gözlə gəlirəm. Abilərə səlam, çatışmaya devam. Araba yaddan çıxmır. Əsas məsələ ağ un. Ağ un ən son nə zaman yemişəm yadımda deyil. Selülitin ilk səbəbi. Tək bunu yeyərək belə Olsun da, selülit əməliyyat var. Gedib selüliti yox eləmək olur. əməliyyat elədiyin insanlara yaxşı baxmırıq. Toplu olaraq biz idmançılar. Selülit sadəcə bunu gündə bir paket bundan yeyərək 1-2 aya selülit sahibi ola bilərsiniz. Əgər heç yoxdursa 100% garantiya verirəm. Ayda 3 dəfə. Heç yeməsə olmur. Keçən dəfə Milla videosu çəkmişəm. Hamı mənə deyir ki, Milla sənə yaxşı pul verib deyə sən çəkmirsən. Millaya səslənirəm buradan. Reklam sponsor. İndi ən sevdiyim bölümə gedirik. Ən sevdiyim. Oyda 10 qəpiyə düşüb özdə. Mənim həyatdakı ən böyük sevincim yumurta indirimi. Qəşəng tökürsən belə əriyir, belə fışıltıla yumurtanı vurursan. Sonra nə edirsən? Çörəklə belə. Zavod çörəyini belə baxdırırsan yağına, yanında da şirin çayla. Nadir həmişə belə zövqlər yaşayır öz aləmində uşaqlar. Qulaq asmayın. Deməli, mənim ən sevdiyim adel buradır. Gələndə həmişə 100 dənə, 90 dənə birdən alıram. Seçirəm də mən. Ona görə 10 qəpiyə eləyiblər də. Heç nə olmaz. Ürəyinizi sıxmayın. İndi Fidan onu düzəldəcək. Sən yumurta da alırsan, ha? Hə, yumurta alacağım mütləq. Özə Tembol 10 qəpiyə düşüb. Mən heç kim saxlaya bilməz. Bir 30 dənə ən az alaq. 100 dənə alıram normalda. Parmaq var, yumurtanın. Ya bu kasları boşuna yapma. Ya. Çok şey. Mən 20 dənə yumurta çəkib verərsiz, zəhmət olmaz. 20 dənə. Ehtiyatda o yolda qayğanaq olmasın. Hə, həmişə evə gedəndə ən az 5-i sınır. 5 dənə ehtiyat alıram. Elə bir ki 15 dənə almışam. Çox sağ olun. Uşaqlar, indi mən bugün ət almayacağam, amma ətlər haqqında da danışaq biraz. Mən aylıq alıram ətləri. Aylıq, yəni ki, kasetlə alıram da. Məsələn, keçən həftə 15 kilo almışam bir dəfəlik. Onu belə çəkirəm, ölçürəm, daha sonra paketləyirəm, marazinklə yığıram, ehtiyac olanda çıxardıram. Ən yaxşısı qırmızı ətdir, təbii ki də. Dəyərlər daha yüksəkdir, çinkodur, nə bilim, kreatin özüdür, içində var, protein yüksəkdir, amma yağ da yüksəkdir. Çalışın yağsız bölgəsini alın. Mən amma qiymə daha çox xoşlayıram. Kaş qiymə olardı, alardıq. Yağsız qiymə, onu qovururam. Onsuz az miqdarda olsa yağ olur içində. Tərəvəzlərlə göbələk, bibər. Amma çörəksiz də. Çörəksiz yeyirəm, çox qəşəng olur. İçinə yumurta da vururam. Bildiyim protein mənbəyidir də. Əsl ye, qaçqanın bastı, ayaq gününə get. Elə bir şeydir. Dən soruşum. Buna baxın, bu Millan yoğurtlarına görə məni necə linç eləmişdilər. Dadlı olur Millan. Əslində yoğurt yemək olmaz. Əlbəttə, bu arada uşaqlar çalışın, süd məhsulları yeməməyə çalışın ümumiyyətlə. Süd məhsullarını kəsin tamamilə. İnək südündən olan məhsullar bizim bədənimiz üçün o qədər də gərəkli ya da ki, bir yaşdan sonra aşırı faydalı bir şey deyil. Hətta belə önəmli bir şey deyil. Buranın belə önəmli də qırmızı sos. Son araşdırmalarda oxuduğuma görə ümumiyyətlə bizə həmişə öyrədiblər ki, süd içib yatanda ya da bir neçə stəkan süd içəndə bizim boyumuz uzanır, sümüklərimiz bərkir, kalsiyuma görə və s. Axırıncı araşdırmalara görə bu tamamilə yanlış məlumatdır. Elə bir şey yoxdur. Südlə biz boy uzatmırıq, yəni growth hormonu bizdə artmır ifrazı. Ya da ki, sümüklərimiz onunla bərkimir. Yəni əslində heç bir faydası yoxdur çiğ süd içməyin. Qatıq amma yaxşıdır, qatıq yemək olar. Kefir möhtəşəmdir. Hər səhər qalxanda su içmək əvəzinə bir stəkan kefir içmək həyatınızda çox şey dəyişir.
O şokoladlara baxın. Oh my god, cənnət, cənnət, cənnət. Yes. Deməli biz nə almalıyıq bir dənə fikirləşeyim. Sonra bir dənə gedək dietik bölmədə bir dənə video çəkək. Bunlar nə idi bəs? Bunları aldıq da. Bunlar dietiklər idi. Hamısı dietikdir. Amma dietik bölmə başqadır, diabetik bölmə. O dietik bölmədə insanlar fikirləşir ki, hər şeyi yeyə bilərik. Amma əksinə, dietik bölmədə daha zərərli məhsullar var hətta. Çörək yeyə bilərik. Az bir şey. Qara çörək də yaxşı. Ət yeyə Xrepsinə bilərik. 100% mütləq. Qalansk yeyə bilərik. Yox. Bir dənə. Bir dənə. Ola bilər. Duzluq yeyə bilərik. Olar. Şurada onda hamburger yeyə bilərik rahat. Birləşdirəndə hamburgerə mənə gəlir də. Mən heç nə demirəm. Qoy sən rəyləri linçləsinlər. Bu dəfə səni linçləsinlər. Adımı, familiyamı, insanlarımı Hər şeyin altına qoyacam, hə. Çuvalarımla mutluyam. Nadir çox şirindir, həqiqətən belə. Bəzi insanlar var həyatımda, heç arıqlasın istəmirəm. Bunlardan biri mamamdır, biri Nadirdir, biri... Onlara yaraşır həqiqətən. Mamam bəzən deyir ki, diyetaya başlayıram, arıqlayacaq falan, mən dəli oluram. İstəmirəm arıqlasın. O, xoşuma gəlir bu yumşaq qolları, yumşaq qarnı. Dişləyirəm özdə qolunu həmişə tez. Ha, duz. Duz önəmli məsələdir. İzah edəcəyim axırıncı 2 dənə əsas nüans qalır. Birinci duzlardır, sonra yağlardır. Duzlardan sadə duzu istifadə etməməyə çalışın. Və duzu çox miqdarda istifadə etməməyə çalışın. Tərkibində yod olan yaxşıdır. Hə, əlbəttə ki, 100%. Birinci duzu həyatımızdan çıxartmaq ən böyük səhvlərdən biridir. Sən oynaq ağrıların, əzələndə kramplar çoxalacaq. Daha sonra sənin bədənində müəyyən çatışmamazlıqlar olacaq. Ona görə duzu qətiyyən çıxartmaq olmaz. Gündəlik 2-5 qram arası duz qəbul etməliyik. Amma bu duzlardan yox da, bu duzlardan. Çalışın qaya duzu və Himalay duzu istifadə edin. Qaya duzu hətta daha möhtəşəmdir. Təmiz qaya duzunun yerinə heç nə vermir. Ona görə qaya duzunu məsləhət görürəm. Digər məsələ yağlardır. Costa Dore. Doredir, dorodur, nədir? Onu istifadə edirəm. O mənə daha belə safe place gəlir də o yağ. Bunlardan daha çox. Məncə bunlarda 100% qatqı var. Bişirəndə dadından da həm də hiss eləyirəm ki, onlar daha yaxşıdır. Zeytun yağından istifadə edin mütləq şəkildə. Kokos yağını bişirən zaman istifadə etməyin. Bu edilən ən böyük səhvlərdən biridir. Kokos yağı bişməyə uyğun bir yağ deyil. İstiyə dəyəndə onun molekulyar birləşimi pozulur da. Yəni nəyisə qızartmağa uyğun bir şey deyil. O çiğ yemək üçündür. Nəyisə qızartmaq üçün deyil. Bunları göstərmirəm. Həyatımızda olmamalı olan uşaqlar eləməyin də. Eləməyin də. Yavaş yumurtalar qırılacaq dəqiqə. Aman, onsuz da evə gedəndə 100% qırılacaq. Deməli, neyə necəyik bir də? Mən yenə nəyəsə baxacaqdım. Fırlanırsan kola var. Hara fırlanırsan kola. Hə, elə bir iment gözümüzün qabağını bilərək elə yığırlar. Döyürədə market Bu jelibonlara baxın. Bu arada mən keçən bunun şəklini çəkmişdim. Bununla bağlı video paylaşacaqdım. Qaldı da, qoy bura deyim amma. Jelibonlar həqiqətən dünyada əgər rəsmi şəkildə satılan bir zəhər olsaydı bu jelibon olardı. Bu marketdə ən zərərli qida məncə jelibondur. Həzm olmur. Mədəyə düşdüyü kimi oturur və necə izah edeyim, mədənin yapısını... Yandan gələn qonaqlar kimi. Yəni, necə deyim, belə heç bir qida dəyəri yoxdur. Heç bir dənə faydalı əlinlə tutan bir şey yoxdur da. Sənin bağırsaq sistemi pozur və s. Ümumiyyətlə, dadı da yaxşı deyil. Nə etmək lazımdır? Çeynəməyə lazımdır. Yox, istəyirsən səhərə qədər çeynə, onu qurtaracaq bir tərəfi yoxdur. Jelibon yeməyi məsləhət görürəm ümumiyyətlə. Mən axırıncı dəfə nə vaxt uşaqlıqda yemişəm jelibon. Qreçka. Qreçka mənim ən sevdiyim qida növlərindən biridir. Uşaqlar, karbonhidrat dəyəri aşağı, lif dəyəri yüksək, tərkibində buğdalara aid protein növü yüksək olan möcüzədir bu. Möcüzə. Qreçka sevməyənlər niyə sevmir? Normalda səbət həmişə belə ağzına kimi... Maşının üstünə. Amma indi bir söz deyəcəm də. Mən 2 gün əvvəl həftəlik alış-verişimi etmişəm. Maşın ağzına kimi dolu idi. 150 dən yumurta almışam, nə bilim 12 kilo ət almışam. Qonşuya paylamısan 150 dən yumurtanı? Evdə yumurta üçün xüsusi... Yadında saxla, yumurtanı çoxlamaq məsləhət deyil. Hə, xarab olur. Özə istilər başlayır həm də. O zaman getdim nənəm 200 dən, 300 dən aldı, yarısını tulladım.
Nənəm və mən forever. Ona görə də yeyəcəyiniz qədər həftəlik və yaxud da günlük Haqlısan. alırsan, qırağa qoyursan. Haqlısan. Hə, çünki yumurtadır da burada yəni də. Toyuğun vaxtı. Haqlısan, amma mən rəsmən bir stokçuyam uşaqlar. Stok eləməyi sevirəm. Çünki hər dəfə marketə getmək məni o qədər yorur ki, marketə get 5 yumurta al, 1 kilo ət al, bezirəm də. Ona görə hamısını birdən alıram ki, bir həftə məni görsün. Mən də 2 gün əvvəl həftəlik alış-verişimi bitirmişəm də, səbət ağzına kimi doluydu, hər şey almışdım. Amma bugün bunu sizin xətrinizə almışam bugün bunlar. Gögərti, yumurta. Evet, tərəvəzlərimiz. Gögərti, yumurta, su. Kabaço, hə, kiki hazır. İçinə biraz göbələk də atmaq olar. Əla. Kabaçkın da qışın qızardı. Hə. Yi, otur. Başqa məmnəyə baxa-baxa ye. Yapraq dökümünə baxsam olmaz, onu daha çox. Yarpaq da olmazsa. Onu daha çox sevirəm. Üstünə qəşəng qatıq vurursan, yəni simitanla. Hə. Gözlə. Sənə bir şey deyəcəm. Hamı bu şokolada alır. Gözlə, onu. Danışacağam, ürəyim dolu bu Fitness. haqqında. Hamı alır bu şokoladı. Bu ümumiyyətlə idmançılara uyğundur yoxsa? Təbii ki Mən də. bildiyim qədərlə onun tərkibində şirin var. Hə, şəkər var bu Şəkər tərkibində. var. Amma üstündə no sugar yazdığının yazması Yazılmayıb, yox. Yazılmayıb. Yazılmayıb, yox. Məsələn, fitness yazılıb. Öz üçün danışır da. Bir dənə yulaf var deyə fitness granola olaraq satılır, amma bunun tərkibində həm şəkər var, həm də ki palma yağı var. Uşaqlar, əsasən tərkibində palma yağı olan məhsullardan mütləq qaçmaq lazımdır. Bədəndə yağı depoluyur, yağ yandırmağa icazə vermir, dəri altı yağlanmaya səbəb olur və ürəyiniz üçün, ürək damar sistemi üçün ciddi bir təhlükədir də. Ona görə hər fitness adından, nə bilim, no sugar, gluten free adından satılan məhsullardan istifadə etməməyə çalışın. Heç fikirləşdə, üstündə no sugar yazan kolalar kimi. Hətta baxın burada şokolad var, plitka şokolad, bez saxar. Bu stevia ilə hazırlanır da, tərkibi steviadır. Amma stevianı çox qəbul etmək olmaz. Stevianı çox qəbul edəndə dərialtı sululuğu saxlayır nisbətən. Yəni bunlar o qədər önəmli deyil. Siz yarışa hazırlaşmırsınızsa, onsuz da o su nisbətini çox fikirləşməyinizə ehtiyac yoxdur. Amma yenə də bu onun zərərli olmadığı mənasına gəlmir. Nəticədə paketlənmiş bir qidadır. Yəni paketlənmiş qidadan maksimum nə qədər fayda gözləyə bilərsən ki? Deməli uşaqlar, bugünkü alış-veriş videomuz bu qədər idi. Daha çox da eləmək olar təbii ki də, amma mən lazımsız görünür. Məsələn, xlebçi ala bilərdik ya da burada şəkərsiz şokoladlardan ala bilərdik, yulaf ala bilərdik. Mən yulaf istifadə eləmirəm bu arada. Uzun bir müddət yulaf yemişəm, amma ona görə dadını sevmirəm. Yulaf istifadə etmirəm. Səhərlər qreçka yeyirəm, daha çox 30 qram. O mənim üçün daha yaxşıdır, nəinki yulaf. Həm də yulafı uzun müddət yeyəndən sonra bağırsaqda müəyyən problemlər yarada bilir, qəbizliyə və s. yol açır. Ona görə səhərlər düyü ya da qreçka ilə əvəz eləmək daha yaxşıdır. Sadəcə olaraq fitness desertlər hazırlamaq istəsəz əgər fərqli olaraq, onda yulaflarını istifadə edə bilərsiniz. Yulaf unu, yulafın özündən və s. onda dadlı olur. Amma həmişə yoxdur. Hər səhər yulaf yemək mənə görə o qədər mənasız bir şeydir, hər səhər yulaf yemək. Amma yenə də yulafı sevirik. Granolalar, fransuya, ballerina, cappuccino. Əgər yulaf alırsınızsa, granola yox, sadə yulaf alın. Yəni, hə, bildiyimiz... Yəni, pis deyil, buradakı heç bir yulaf növ pis deyil. Mən bunlardan alırdım hətta. Mən yulafı yeyəndə ən ucuz. Onlar, hə, seçimdən asılıdır. Duzluram yeyirəm, dadlı olur. Ola bilər. Görürsünüz, Nadir yenə seçilir, öz fərqini qoruyur həmişə kimi. Bizə oxşamır, ağız dadı bizimkindən daha yaxşıdır. Granolaları yox, sadə yulafları tərcih edin daha çox. Bunların tərkibinə də nisbətən, baxın, no palm oil yaz. Bu okey, yaxşıdır, pis deyil. Yenə də nisbətən şəkər olur da, dadlandırıcılar olur və s. Ona görə bundansa sadə yulafa üstünlük verin. İçinə meyvə ya da ki, stevia əlavə edib özünüz fərqləndirə bilərsiniz. Görün, niyə dedi baxırlar ki, nədir, yulaf tanıtıram, nədir? Bir də bu saxlama qablarına baxın. Mən tanıyan hamı bilir ki, mən ancaq bunlardan istifadə edirəm. Evdə 10 dənə falan. İndi endirimə düşüb, yəni almaq istəyirəm. 2 manata düşüb içdən. Qiyməti çox yaxşıdır. Həm də sınmır buraları. Bravodan ala bilərsiniz bu arada bu saxlama qabları çox qəşəngdir. Bu arada balıq yemək həqiqətən möhtəşəmdir də. O balığı bişirəndə o balığın yağı çıxır üstünə. Ondan qətiyyən qorxmayın və qətiyyən onu götürməyin. Onu mütləq yeməyə çalışın. Çünki o yağ yandırma prosesində çox möhtəşəm. Çörək çıx. O yağ, balığın öz yağı sizin yağ yandırma prosesinizə çox güclü dəstək verir. Yəni, unutmayın, o sizə yağ olaraq geri dönmür. Əksinə, yağ yandırıcı olaraq geri dönür. Və hər gün minlik bir dənə kapsul balıq yağı içməyi unutmayın.
çox önəmlidir. Ürək-damar sağlamlığı, dərinizin sağlamlığı, saçlarınızın sağlamlığı, sürətli yağ yandırma prosesi, mədə-bağırsaq sağlamlığı, balıq yağı mütləqdir bunlarda. Bir dənə gün D vitamini, maqnezium və bir balıq yağı sizi qoymayacaq qocalasınız. Hansı ki, konservləşdirilmiş balıqlar. Konservləşdirilmiş balıqlar yemək olar, tuna balıqları. Amma maksimum çalışın ya zeytun yağında olsun, günəbaxan yağında olmasın, ya öz suyunda olsun, yəni ki, balıq suyunda olsun, ya zeytun yağında olsun, amma günəbaxan yağında olmasın. Salatlarda istifadə eləmək olar, səhər yeməyində yumurta ilə bişirib yemək olar. Çox qəşəng, çox dadlı olur həqiqətən. Çox bəyənirəm mən. Arada eləyirəm. Elə belə tələsirsən harasa, amma yemək vaxtıdır ya da məşqdən çıxmısan, açdın birini, yedin, ayaq yol üstü, bitirdin, okey, olar. Amma hər gün istifadə etmək olmaz. Bir şey nə qədər zərərsiz görsənsə və zərərsiz olsa belə, əgər o paketlənibsə, bu paketə salınıbsa və 6 aya qədər saxlama müddəti varsa, o şeydən şübhələnməmişik. İşkilləlin ondan, bir şeylər vardır onda. Qoruyucu maddələr olur nə də olsa tərkibində. Yəni düzdür, bu qədər dərinə getməyə bilmirəm, ehtiyac var yoxsa yox. Çünki nə qədər sağlam deyərək yesək də, hər şeyin tərkibində mütləq zərərli ya da bizə qeyri-faydası olan şeylər mütləq ki, tərkibində olur. Gedib heç nə torpaqdan götürüb, qopardıb, yuyub yemirik nəticədə. Yəni hamısı vitrindən alınan məhsullardır. 100% ki, bizim bilmədiyimiz nələrsə var içlərində, bizə zərərli olan. Deməli uşaqlar, bugünkü Bravo videomuz, alış-veriş videomuz bitdi. Bu qədər idi. Çox əyləndim. Mən həqiqətən Nadirlə çox yaxşı vaxt keçirdik həmişə kimi. Nadirlə çəkilişlərdə olanda onsuz da əylənməmək mümkün deyil. Ona çox təşəkkür eləyirəm indidən. Sizə də çox təşəkkür eləyirəm. Xahiş edirəm, kanalıma abunə olun. 1000 abunə olaq. 1000 abunə olundan sonra fantastika videolar gələcək. Söz verirəm sizə. Ağlımda çox dəli fikirlər var. Kanalıma abunə olun. Instagramdan məni izləməyi unutmayın. Videolarıma dəstək verib bəyəni qoymağı unutmayın. Sizi çox sevirəm, rəy yazmağı unutmayın, sağlam qalın, gün ərzində ən az 2 litr su için, belinizi düz saxlayın və idmanınızdan qalmayın. Sizi çox istəyirəm, özünüzə yaxşı baxın.